Kəpəz komandası Azərbaycan Premier Liqasındakı ev oyunlarını Gəncə Şəhər Stadionunda keçirmək üçün Peşəkar Futbol Liqasına müraciət edəcək. Əyalət Təmsilçisinin İdarə Heyətinin iclasında komandanın oyunlarını Gəncədə keçirə bilməməsi yenidən müzakirə mövzusu olub. İdarə Heyətinin üzvləri tərəfindən bu problemin həlli istiqamətində dəstəyin göstərilməsi üçün Gəncə Şəhər İcra Hakimiyyətinin rəhbərliyi ilə müzakirələr aparılıb. Nəticədə şəhər stadionunun birinci yarısında tribunalara təkrar texniki baxışın keçirilməsi üçün Fövqəladə Hallar Nazirliyinə müraciət olunub və müvafiq orqanların əməkdaşları tərəfindən arenaya vizual baxış keçirilib. Birinci yarısda tribunaların mövcud vəziyyəti nəzərə alınaraq təhlükəsizlik qaydalarına riayət olunmaqla stadiona məhdud sayda azarkeşin buraxılması mümkün hesab edilib. Yeni rəyə uyğun olaraq klub ev oyunlarını Gəncədə keçirə bilməsi üçün qərara yenidən baxılması ilə bağlı Peşəkar Futbol Liqasına müraciət edəcəkdir.